Arılar, Quran möcüzələri seriyasından. Rəbbim balarısını belə təlqin etdi. Dağlarda, ağızlarda və insanların düzəltdikləri çardaqlarda özünə pətəklər hör. Sonra bütün meyvələrdən ye və Rəbbinin səndən ötürü asanlaşdırdığı yollarla ged. Nəhl surəsi 68-69-cu ayələr. 1973-cü ildə Von Frisch adlı alim arıların davranışı və əlaqələnmələri üzərində apardığı araşdırma işinə görə Nobel mükafatı almışdır. Arı yeni bağ və ya gül yeri təyin etdikdə yuvaya gələr və öz yoldaşlarına həmin yerə getmək üçün dəqiq yolu hərəkətlərlə bildirər. Və bu hərəkətə termin olaraq arı rəqsi deyilir. Arıların bu cür hərəkəti işçi arılar arasında informasiya ötürülməsinə xidmət edir. Bu hərəkətin izahı elmi olaraq fotoqrafiya və digər metodların köməyi ilə edilib. Yuxarıda Quran-ı Kərimdən qeyd etdiyimiz ayədə arının xüsusi bacarıqlarla Rəbbinin geniş yollarını necə tapdığı qeyd olunur. İşçi arı və ya əskər arı adətən dişi arılar olurlar. Nəhl surəsinin 68-69-cu ayələrində arı üçün işlədilən söz qadın cinsindədir. Fəsluki və kuli sözləri onu göstərir ki, dişi arılar öz evlərini qıda toplamaq məqsədi ilə tərk edirlər. Digər sözlə desək, işçi arılar dişi arılardır. Shakespeare-in 4-cü Henry əsərində bəzi obrazlar arılar haqqında danışırlar və burada arılar əskərdirlər və onların kralı vardır deyirlər. Yəni, Shakespeare-in yaşadığı dövrdə insanlar işçi arıların erkək arılar olduğunu və onların yuvalarına dönərək öz krallarına hesab verdiklərini düşünürdülər. Amma bu həqiqəti əks etdirmir. İşçi arılar dişi arılardır və onlar erkək krala deyil, məhz kraliça arıya hesab verirlər. Yəni, onların başçıları da məhz dişi arıdır. Amma bu fərqlərin bilinməsi, müasir elmin son 300 ildəki kəşfləri ilə mümkün olmuşdur. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.